Yaxın 3 gün ərzində hava mülayim olacaq. Hava şəraitinin əsasən yağmırsız keçəcəyi gözlənilir. Səhər saatlarında bəzi dağlıq ərazilərdə duman ehtimalı var. Qərb istiqamətli 5-10 metr sürətlə külək əsəcək. Havanın temperaturu Aran rayonlarında 1 dərəcə aşağıtdan 3 dərəcədək isti, gündüz 10 dərəcəyə yaxın. Dağlıq rayonlarda 5-7 dərəcə aşağıda, gündüz isə müsbət temperatur 3-8 dərəcəyədək istə gözlənilir. Bakıda və Abşeron yarımadasında ayın 3-ü və 4-ünə keçən gecə yarımadanın bəzi ərazilərində ciskinlik olacağı ehtimalı var. Şimal-qərb küləyi 7-12-a 15 metr/saniyə, havanın temperaturu isə səhər saatlarında 5 dərəcəyə yaxın, gündüz isə 9-10 dərəcəyə yaxın olacağı gözlənilir.